TV izleyicileri, bildiğiniz vaxt məhdudiyyətindən biz daim Zəfər TV ve EN kanalı olarak qazilərimizə, şəhid ailələrimizə baş çəkirik. Belə bir iş baş verib ki, bizim özümüzün əməkdaşımız Leytenant Fərid Əliyev dəfələrlə bu mərkəzi tibbi klinikaya müraciət edib, başında olan qəlpənin, izlərinin ona verdiyi əziyyətə görə komalara düşüb və bugün biz özümüzə borç bildik ki, əməkdaşımız ticarət əlaqələri üzrə İctimai Birlikdə sədridir, Fərid Əliyev. Gələk baş çəkək Zəfər TV olaraq, bax burada Zəfər TV-nin əməkdaşlarından mətbuat katibi Ruslan Kamalov dəfələrlə gəlib baş çəkib, amma bu dəfə mən xahiş elədim ki, məndən də yoldaşlıq eləsinlər, böyük məmnuniyyətlə gəldilər və Günel xanım mətbuat katibinin marini və Balaoğlan müəllim Səbail şöbəsinin Azərbaycan Respublikası Şəhid Ailələri və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin Səbail şöbəsinin mavini Balaoğlan Əhmədov, özü də mayor qazi atasıdır və mən Azərbaycan Respublikası Şəhid Ailələri və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin Mətbuat Xidmətinin rəhbəri, eyni zamanda Səbail şöbəsinin sədri və Zəfər TV BN Online TV kanalının baş redaktor təsisçisi Məhərrəm Əliyev olaraq gəldik Fərid qardaşımıza baş çəkək. Allahdan onun yastığının yüngül olmağını və onun gül balası, 3 yaş yarımlıq bir balası var. Allahın ona, necə deyim, mərhəməti olsun ki, Fərid qardaşımız tezliklə ayağa qalxsın və bizlərlə çiyin-çiyinə gördüyü o xeyirxah əməllər, işlər hansı ki şəhid ailələrinə, qazilərə, müharibə veteranlarına dəstək olur, bizlərlə bərabər onlara bizə qoşulsun, bizə qoşulsun. Və Fərid, sən Füzulidə yaralanmışsan, biraz yaxına zəhmət olmasa, biraz ağır da olsa bir iki sual mən verərdim sizə. Füzulidə yaralanmışsınız, leytenant. Və qəlpələr ki, hansı ki xəsarət almışsınız, onları çıxardırlar. Çıxarılıb onlar, sadəcə yerləri, zədə alan yerləri əzələ bağlanıbdır, toxuma kimi də. Onlar mənə sudurqalar əmələ gətirir. Hər tehlil dəstək olunur müalicə əlində. Sadəcə bir balaca indi müalicə geç çəkən müalicədir. Uzun müddətli müalicə. Bəli, sinir ümumiyyətcə müalicəsi ən gec bərpa olan bir şeydir. Yəqin ki, sinir əzələlərini sıxır orada. Bəli. Ona görə bu vəziyyətə düşmüşsünüz. Yaxşı, öz məsləhdaşlarınıza sözünüz. Onların hamısı sizin yanınıza gəlmək istəyir. Prosu sizin vəziyyətinizin belə olmağına görə sizi narahat eləmək istəmirlər. Mən istəyərdim elə siz özünüz, öz dilimizdən bizim o həm İctimai Birliyin əməkdaşlarına, həm Zəfər TV-nin əməkdaşlarına bir sözlərinizi və təvəqqəniz varsa buyurun. Sözüm odur ki, başda Tarim Əlim olmaqla bütün İctimai Birliyinə təşəkkürüm bildirirəm. Əziyyət çəkib gələnlər də, gəlməyənlər də SMS vasitəsilə səslərini göndərirlər, zəng edirlər. İndi biraz çətini çəksəm də danışmağa. Ona təşəkkürüm edirəm hamısına, diqqətlərinizə görə. Ümumiyyətlə, gələcəkdə hər şey birlikdədir. Birlik olub, dəmir yumruğa çöndürük, Qarabağ azad elədik. Bəli. Bir qisim qalxıb, inşallah bu yaxınlarda. Dəmir yumruq yerindən qalxar. İnşallah, inşallah. Tez sağal, çünki sənin kimi qəhrəmanlar bizə lazımdır. Ki, tez sağalım, mənim qoşulum. Bəli, zabit heyətində sizin kimi gözəl zabitlər bizə mütləq lazımdır. Mən sənin alından öpürəm və sənə şəfa diləyirəm. Günel müəllimə, buyurun, siz də öz ürək sözlərinizi deyə bilərsiniz. Allah şəfa versin. Mən də vətəndaş kimi, müəllimə kimi, mətbuatın işçisi kimi nə köməklik lazımdırsa, canla, başla, qolumuzla hazıram. Baxıram, bu vəziyyətdə də yenə vətən fikirləşirsiniz. Vətənin qayğısına qalmağı sizin kimi oğullar var olsun, qardaşlar var olsun, sağ olsun. Nə deyim?
Allah balanızı korusun. Bir aksakalımız kimi müəllimə çövrək. Həddindən artıq vətənpərvər müəllimədir və hətta biz onun çalışdığı məktəbdə bir neçə şəhidimizin adına sinif adlarda vermişik, tədbirlərdə eləmişik. Təşəkkür edirəm mən sizə. Biz yaxın müəllimə kimi bizlərlə çiyin-çiyinə başda olmaqla ölkəmizin birinci xanımı Mehriban Əliyeva və onun davamçıları, bax bu cür müəllimələrdir, bizim dövlətimizin, dövlətçiliyimizin, qazilərimizin, şəhid ailələrinin daimi yanındadır. Ali baş komandamıza da biz öz adımızdan təşəkkür edirik ki, hər verdiyi 10 sərəncamdan 7-8-i məhz bizim qazilərə, şəhid ailələrinin, müharibə veteranlarının rifahının yaxşılaşdırılması üçün həyata keçirilir. Baloğlan mənim, siz bizdə aqsaqqalsınız, həm köhnə deputat olmuşsunuz, həm də sizin də balanız qəhrəman, mayor, o da zabit olub. Demək, mən sizə deyim ki, hətta döyüş başa çatandan sonra, 44 günlük döyüş başa çatandan sonra bu xəsarətli, xəsarətli xidmətdən xaric olmamaq üçün yarasını bağladı ki, mən axıra qədər gedəcəm, amma çox əfsuslar olsun ki, bax sizin kimi onunla xəsarətləri, çox böyük fəsadlar verdi və onu ordudan ehtiyata buraxdırlar, təxris etdilər. Eşidirik sizi. Fərid balamıza mən birinci can sağlığı arzulayıram. Mən keçən dəfə də gəlmişdim. O da mənim balam. Tək səhv yox. Bütün qazilər, əskər balalar, zabitlər mənim balam. Tamam. Allah sizə şəfa versin. Allah da Allah sizi ailə özün üstündən əsir eləməsin. Siz ki, belə qürurlu, vətənpərvər evladsınız. Allah sizi həmişə qürurlu eləsin. Allah tez sağlatsın. Sizin o sağlam canınız əsas lazımdır ki, yenə öz işlərinizi davam etdirəsiniz. Vətəni qorumaq da lazımdır. Çox sağ olun. Bizim, mənim deməkdir, bizim Ali Baş Komandanımız da sizi istəyir, Məhərrəm müəllim demişkən, xanımı da və onun ətrafında onu sevənlər, bizi sevənlər də hamısı sizləri istəyir. Ürəyi sizlərlə döyünür. Həmimizin ürəyi sizlə döyünür. Siz bizim başımızı qucalığısınız, tacısınız. Ona görə də həmişə ucu olarsınız. Allah da Allah sizi tez şəfa versin, qalxansız ayağa, ailə özüm sizin əsli yolu. O, mənim qızımı da mənim adımdan təbrik eləyərsən, bir analar gibi. Bütün analara, qalanlara can sağlığı keçənlərdən. Onun simasını bütün anaların hamısına uzun ömür can sağlığı diləyirəm. O gözəl analardır ki, sizin kimi, bizim kimi igid oğlanlar böyüdür. Şəhidlərimiz kimi igid oğlanlar böyüdür. Vətənin azadlığı uğrunda canımızı fəda edəmişik. Analarımızı təbrik edirik bu arada, təşəkkür edirik sizə. Bax, ona görə deyirəm ki, aqsaqqal başqa şeydir. Var olur, Allah sizi var eləsin. Tez sağlıq, mən bir nəfəri də təqdim edim. Demək, Ruslan Şamalov həm baş idarədə mətbuat xidmətinin rəhbərinin birinci müavinidir, yəni mənim birinci müavinimdir. Mən idarə etdiyim, rəhbərliyə etdiyim Səbari şöbəsində mətbuat katibidir və Zəfər TV BN kanalının da mətbuat katibidir. Özü Seyiddir. Bu od əl oldu günləri daha da həddindən artıq çox görüb, həm özü o bölgədən olduğuna görə, həm də bu döyüşlərlə bağlı. Mən Ruslanın bu işlərdə fəallığını görürəm. Daim şəhid ailələrinin yanındadır, qazilərimizin, müharibə veteranlarımızın yanındadır və o, mən imkan tapa bilməyəndə bəzi məlumatları, bəzi nəsə eləmək lazımsa Ruslan müəllim canla başına mənim əvəzimdən yerinə yetirir. Ruslan müəllim, bir seyid kimi sənlə bir xeyir dua verərdim qazimizə, başqa vəzifə ilə demirəm, buyurun. Sən şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də Allahdan şəfa diləyirəm. Əsas insan üçün can sağlığıdır. Onu da Azərbaycan xalqına arzulayıram. Allah Ali Baş Komandanımıza dəyməsin, ordumuza dəyməsin.
Valla bizim de bir vatandaş borcudur ki, biz qazilərimizin, şəhid ailələrimizin yanında olalım. Allah kardeş sana şəfa versin. Amin. Allah seni o bir balaba bağışlasın. Amin. Allah ki sen gözəl qardaşsan, həqiqətən. Gözəl qardaşsan, burada Məhərrəm müəllim dedi, yəni ağsaqqalların yanında mən indi çox danışmaq da istəmirəm. Allah hamımızı. Var olun Ruslan müəllim. Çox sağ ol. Qardaşımız. O da bizim. Qazi, qardaşımız və ağır vəziyyətdə səni otop yoldaşın. Adı Lugar. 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 Qardaşımızı da görüntülüyün, amma rahat etmək. Çünki bura, bildiyiniz kimi, nevroloji şöbə olduğuna görə xəstələr çox narahat eləmək olmaz. Amma çox yenə də əfsuslar olsun ki, bizim qazilərimiz hələ də burada müalicə alır. Hətta bir şəhid ailəmiz burada, atası burada müalicə alır. Bunun inşallah sənin yanından çıxandan sonra ona da yayın ki, bəyərdik. Bir daha Allahdan sənə şəfa diləyirəm. Və bizim operator, rejissor və sürücümüz burada iştirak edir bizlə. Mən xahiş edərdim, özünüzü təqdim edib. At. Basın Ramil, Rafiq oğlu. İstənilir, Allah köməyin olsun. Nə deyəm? Allah sənə dəyməsin. Bütün qazilərimizə, şəhidlərimizə Allah rəhmət edəsin. Qazilərimizə Allah can sağlığı versin. Təşəkkür edirik. Var olun. Sağ olun. Allah sizi qorusun. Tez sağ olun, yaşınız yüngül olsun.